Mən Abbasova Ziyafət Teymur qızı. Bugün üçüncü gündür ki, mənim əlimi pişirmaqlayıb. Mən birinci özümlə danışacağım. Özümlə danışıram, sonra keçerim bu günahsız məhbuslara. Hələ əvvəl şəxsi danışım. Bu nə tər ki, Vladimir İliç Lenin balaca vaxtı qardaşını gözünün qabağında Aleksandr Darağacından asıb. Bu da bunun yaddaşından öz həyatından sonra da bu başlayıb inqilab eləməyə keçib ümumi sosial məsələlərə, ümumi xalqın günündən güzaranından 18-20 yaşı olandan sonra maraqlarım. İndi ona görə də mən birinci özümdən, öz canımdan, öz durumdan danışacağım. Sonra da bu məhkəmələrdən danışaram, bu torbalardan, bu işgəncələrdən, bu şərrəmələrdən. Məni pişik cırmaqlayıb, 3 gündür əlimi cırmaqlayıb. Skoraya zəng elədim. Skora dedi ki, ağır xəstələr çoxdur. Facebook səhifəmdə də paylaşım elədim ki, biz gəlmirik, xəstə çoxdur. Sən sabah üçün git, nə bilim, xəstəxanada, poliklinikada haradasa vurdur. Dünən bütün günü Sabunçu xəstəxanasında olmuşam. Orada acil şöbəsində pasportumu da götürdülər. Qeydiyyatdan keçdim pasportumda. Kompüterə vurdular. Deməli, məndən adres, ünvan soruşur. Ünvan soruşur ki, bəs sənin ünvanın olmalıdır ki, biz sana zərdab vuraq. Deyirəm, mənim ünvanım yoxdur. Mən orada burada qalan adamam. Mən 3 gün o bəyin evində, 5 gün bu xanımın evində. Mən bəlkə də 50-100 evdə mən olan ünvanlarını mən əzbərləməliyəm. Deyirəm, pişiyin ünvanı var, adresi var. Amma mənim yoxdur adresim. Pasportumda da izah elədim ki, qeydiyyat ünvanım var. Pişiyin yaşadığı ünvan var. Pişiyin yaşadığı ev pişiyidir. Pişiyin yaşadığı ev var. Amma mənim yoxdur. Mən də izah elədim ki, mən polis idarəsində qeydiyyatdayam. Deməli, Xırdalan şəhəri, Heydər Əliyev prospekti, rayon polis idarəsində pasportumun fini var. Amma mən orada yatmıram. Polisdə məni yatmağa qoymurlar. O dostun, o bacının, o qardaşın, onun bunun kafedə orada burada yatırım. Deyir o adres, mən onu adres bilmirəm. Dünən də mən bir ayrı bir dostun evində qalmışam. Şəhər orada imişim. Bax, bu da almadır. Bu da şeydir, limondur. Verib ki, ürəyim bulananda bunu yersən. Mənim yaşayışım budur. Mən indi, mənim evim yoxdur. Yaşadığım da evim yoxdur. Adresim yoxdur. Mən quduzluq xəstəliyinlə ölməliyəm mi? İndi gəlsinlər, polislər gəlsinlər, mənə aparsınlar türməyə. Quduzluq haqqımı tələb edirəm, mazərdə formular. İlham Əliyev, mənim niyə sən bu vəziyyətə salıbsan? Mənim niyə yuvam yoxdur? Yuvan sənin başına uçsun. Bax, sən niyə məni bu kökə salıbsan ki, mənim bir yuvam yox, mənim bir ünvanım yox, mən bugün quduzluq zərdabını mən vurdura bilmirəm. Kiminlə zərdə tutursunuz? Belə İlham Əliyevi qan qussun. Qan qussun məni bu vəziyyətə qoy, məni küçədə qoy. Belə məni kimi küçədə qalsın, əlində bizə pasportu qalsın. Pasportundan başqa heç nə qalmasın. Mən quduzluq inəmi mən vura bilmirəm. İndi mən bunu gəlsinlər, aparsınlar da, türmü yaparsınlar. İndi mən indi hamını quduzluq xəstəliyinə salaram, elə hamı quduzluqdan ölər. Nə bir haqqını deyə bilmirsən. Mən işləməliyəm, mənim işləmək konstitusion hüququm var. Mən harada işləmişəm ki, mən yuva quram. Mən 21 ildir küçələrdə özümü axırıncı yola qoyum. Mən ayda 1000 manatlıq iynə dərmandan asılıyam. Ayda 1000 manat mən hər yola əl atıram ki, mən 1000 manatlıq ölənlərin, mən nə qədər yazmaqdan ölürəm, ölən xəstələrin Ərin iynə dərmanlarından atxot iynə dərmanı sroku baxıram onların görüm hələ istifadə müddətinə yararlıdır, yararsızdır. Mən o iynə dərmanlardan mən istifadə edirəm. Mən elə dolanırım. Hər cür dilənirəm. Mənim anam, qardaşım şərəfsizdir. Qardaşım ərə gedib. Qardaşım hər şey pulla bağlayır. Bacısını da, anasını da, arvadını da, qaynanasını da pula görə baxıb, istəyir. Pul dağarcığı kimi baxır hamıya. Hamıya pul dağarcığı kimi baxır. Amma bəs mənim özümün konstitusion hüququ, mən işləməliyəm. Mənim 21 ildir mən işsizəm. Nə qədər haqırmaq olar, nə qədər bağırmaq olar. Hələ bir 8 il pensiyamı basıb yiyiblər bunlar mənim. 8 il
Səlim Müslümovla İlham Əliyev əlbir olaraq mənim 8 il qan xəstəsinin qan pulunu yiyiblər, qan qusmuşlar. Mən evi harada qurmalıyam, mən harada işləmişəm ki, mən yuva quram, mənim adresim, mənim ünvanım olsun. Mən harada işləyim, indi də 220 manat pensiya alıram və 1000 manatlıqda mən iynə dərmanla nasılıyam. Lan mənim şərəfsizdir, anam, qardaşım. Mən bə ümum dünya səhiyyə təşkilatı mənim kimi xəstələrə dərman verir. Mən xəstə kimi, qan 13-cü faktor xəstəsi kimi mənim xəstəliyim var. Və bu mənim ümum dünya səhiyyə təşkilatı verdiyi dərmanlarımı mənim bunlar basıb yiyirlər mənim filə. Siz çoxda olan xəstəsiniz. Bəs sizə mən hematologiyada çoxdayam. Bəs o dərmanlar təmin olunmur sizə? O dərmanın deməli çox dərman, mən neçə sort dərman içirəm. O dərmanlardan ancaq bircəciyini, Rivaxaban, onu keçən il 2-cə ay mənə verdilər. 2-cə ay, iyun-iyul ayı, avqustdan bəri deyir dərman gəlmir. Heç onu da vermirlər. Bircə dərmanı verirdilər. O da baha dərmanda 60-70 manatdır. Ondan verirdilər ayda 2 paçka. Heç indi onu da vermirlər. Avqustdan bəri deyirlər dərman gəlmir. İndi mənim evim yoxdur. Mənim adresim yoxdur. Gündə bir qapıda qalıram. Mən 100 evdə qalıram. Mən o 100 ev qaldığım evlərin ünvanlarını mən əzbərləməliyəm. Mən onları əzbəri yadımda saxlamalıyam ki, mən görüm kimin adresini mən ora deyim, bir də kiminsə telefonunu verim, mən quduz əleyhinə mən zərdab vurdurmalıyam. Mən indi quduzluqdan ölməliyəm. Vurmadılar, xeyr vurmadılar. Dünən mən 3 saat orada qaldım, vurmadılar. Ünvan tələb edirlər. Yaşadığım yer. Yaşadığım yerdə də ünvan da, mən də deyirəm, mən gündə bir yerdə qalıram da. Bəs demədiniz ki, mənim ünvanım yoxdur, yataqxanada yaşayıram, necə? Yataqxanada yaşamıram axı. Yaşamasın. Yox, orada, burada, sənin onun bunun evində. Dünən biri. Yaşamasınız orada? Yataqxanada məni çıxartdılar, yataqxanada mən çay içən yataqxana deyildi, ora sığınacaq idi. Ora 180 günlük idi, müvəqqətidir. Heç 180 günü də... Mən orada mətbəxtdə çay içən yerdə onlar torba tikdilər. O da nazirliyindir, Sosial Müdafiə Nazirliyinin tabeliyindədir. Elə ora türmə kimi bir yerdir. Toçun eyni ilə türmə. İcazəsiz bir yerə çıxa bilməzsən, heç yerə gedə bilməzsən. Ancaq icazə ilə heç mən prosto mən ayda 2 dəfə kiloqram analiz verməliyəm deyən mən deyirdim ki, mən analiz verməyə gedirəm, analizin cavabını həkimə göstərməyə gedirəm. İcazə kağızından icazə alırsan, icazədən də oradan da kitaba qol çəkirsən, axşam da saat 9-a qədər. 6-da da orada yemək axşam kuxuna bağlanır, 6-dan sonra gəldin, acından öləsisən. Daha heç elə şərait də yoxdur ki, orada sən nəsə 2 dənə kartoşka da olsa soyutma qaynadıb yiyəsən. İndi mənim sözüm, mən... Məni niyə bugünə qoyub, məni niyə zəlil qalmışlar bugünə küçələrdə qoyub bu hakimiyyət? İlhamla mehriban, ay ilhamla mehriban, siz məni küçələrdə qoydunuz, mənim bir adresim, ünvanım yoxdur. Ki mən quduzluq əleyhinə, mən zərdab, mən uşaq üçüncü gündür mən bugün, mənim bir şey əlimi cırmaqlayıbdır. Mənim adresim yoxdur da, mən dünən 3 saat mən Sabunçu xəstəxanasında qalmışam, məndən adres tələb edir ki, harada qalırsan, harada deyirəm, yoxdur, mən gündə bir evdə qalaram, o gün o evdə, bu gün bu evdə. Mən harada işlədim, mən yuva quram, belə yuvanız dağılsın. Başqa deyəcəyim var mı? Başqa deyəcəyim budur ki, mən quduzluq gəlsinlər, mən də indi haqqımı tələb edirəm ki, quduzluq yəni mən vurulmalıdır. İndi gəlin məni tutun, ay hakimiyyət, ay İlham Əliyev, polis dəstən gəlsin. Aparsın məni türmüyə. Mən elə türmədə elə quduz xəstəliyimi keçirəcəm orada bütün sənə məhbuslarına. Elə quduzluqdan qırılaq öləy hamımız bu şeydən. Mən indi bu məhkəmələrdən bugün Qubat müəllimin də məhkəməsinə gəlmişəm. Qubat işinə gözləmirəm. Bu İlham Əliyevin birbaşa sifarişinlə bu tutulub. Bu nə idi? Bu gəh dollar kəsdi. Bambılı-bambılı. Heç ağla batmayan uydurmalar eləyirlər. Gəh dollar kəsdi, indi də FETÖ. İndi görək məni nə ilə şərləyəcəklər. Bəri başdan deyirəm, mən çaxır içən adamam. Mən çaxır içirəm, 10 yaşından çaxır içmişəm. Çaxır boşqasında yekələnmişəm. Bir də mən də İran cəsusuzad elə şeylərlə, şərləmələrlə köməklik eləyirəm. Da birdən özlərini lap gülünç günə qoyarlar. İran casusuzad belə şeylərlə də, qadınlar da belə şərləyirlər. Ki, yəni, köməklik eləyirəm.
ki özüm haqqımda İran casusundan şərrəməsindən belə bambalı deyidik şərrəmələrlə gülməli quşbeyin şərrəmələrlə şərrəməsinlər. Mənim də şərrləyəndə fərri başlı, urvaqlı samballı bir şeylə şərrəsinlər. Urvaqlı samballı dediyiniz nəyə nəzərdə? O qədər cinayət prosessual məcəlləsində o qədər rəngarəng maddələr var. Onlardan düşünsünlər, daşınsınlar. Mən hüquqşünas deyiləm. Bunların da hüquqşünasları heç məndən də betər bilirlər. Mənim yenə məntiqi, analitik təfəkkürüm var. Baxıram ki, bu şey buna yapışa bilər ya yapışa bilməz. Amma bunların bu boyda hüquqşünaslar var, prokuratura sistemi, DTX, nə bilim nə. Onlar indi ali təhsil hüquqşünaslardır. Bilmirəm, əzbərliyiblər, nağariflər, başları nəyə qarışıb, oğuruğa, pulları yaxşı ölkədən çıxarsınlar, xalqın pullarını oğurasınlar, afşorlara daşsınlar. Beyinlərini o istiqamətdə köhlüyüblərdən öz elmlərinə o qədər fikir vermirlər, elmlərini unudublar. Sağ olun. Mənim də quduzluqdan ölməliyəm mi? Bu da mənim silahdaşlarım, danışma. Ağzıma niyə yapışdırırsınız, şillə ilə vurursunuz ağzımı, şilləliyirsiniz. Qoysanız ürəyim yanır, o da alıb yanır, qan verir, yaram danışam ürəyimi boşaldı. Yox, mənim ürəyim yara verir. Sən boş istəməyəndən mənə heç nə yoxdur. Boş-boş qan bağlayıb, içim yara bağlayıb, yaram alışıb yanır, qan verir yaram. Qan versin İlhamdan mehribanın yaraları.